Mən ölürəm, mən bəyəm bağışlayın, mən dayanamayacağım, sən qalın. Ya, ye cinə. Layma. Hı. Ye cinə. Yiyin, yiyin. Adam elə bir... Yəydə? Bazı 10 binin vur başıma dincək. Ya, eşdirsən, ha? Çıxın, sən o yaşın dönü, çıxın. Abi. Ya, bir sən nədir? Sən bir iç açsız, onu tez bazar eləyir. Şap, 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 şap. Şap, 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 şap. Ha, ona görə, ona görə.